Salam ve kanalıma tekrar hoş geldiniz. Benim adım Hele de Leyla'dır ve bu Hele de benim YouTube kanalımdır. Sadece olarak son 70 ildir bu videoya, bu kanala video çekmirəm. Çünkü hayatımda o kadar şey baş verib ki, bilmirəm ki videonu ne barədə çekeyim, videoda ne hakkında danışırım vs. Ama bugün karar verdim ki, nihayet ki sizin için bir video çekeyim. Bu arada fikir verəcəksiniz ki, videonu iPhone'a çekirəm, kameraya yox. Dostlar, bugün mən Colorado'dayım. Dünən gecə Colorado'ya köçmüşəm və bugün Colorado'da ilk günümdür və hal-hazırda Colorado'dum evdən, evin balkonundan sizə çəkirəm. Bu evin mənzərəsini sizə biraz göstərim. Belə çox şirin mənzərəsi var. Dostlar, istəyirəm ki, bu videoda sizə biraz həyatım barədə danışıram. Yəni, nələr baş verir, nəyə görə buradayam, nəyə görə ev tutmuşam, nəyə görə köçmüşam vs. Və eyni zamanda da istəyirəm ki, sizə bugünkü videoda evi də göstərim. Gəlin birinci evdən başlayaq, ev turu eləyək ki, görək necə bir evdə qalıram Colorado'da. Sonra isə həyatımla bağlı update-lərdən sizə bəhs eləyəcəm. Deməli, dostlar, bu pilləkəndən belə yuxarı çıxırıq. Buradan eyni zamanda çok geçen belə mənzərəsi var evin. Hələ ki mart ayının sonu, aprelin əvvəli, bugün aprelin biridir bu arada, olduğu üçün çox da yaşıllıq yoxdur. Amma yenə də biraz da olsa, yəni ideyanız yaranır ki, yaşıllıq olanda və bu ağacların yarpaqları çıxanda necə geçen olacaqdır bura. Buradan belə keçirik və bu ev bizim evdir. Gəl, içəri keçək şimdi. Deməli dostlar, içəri keçən kimi belə bir townhouse-dur. Bizi belə bir pilləkən qarşılayır. Və dostlar, buradan belə yuxarı çıxırıq. Və yuxarı çıxanda belə bir qonaq otağı açılır. Hələ ki, əşyalar zaman burada da qalıbdır, onları sonra yerləşdirəcəyik və bu evin qonaq otağıdır. Belə pəncərəli var, pəncərələri var evin və buradan işıqı. Aha. Və dostlar, belə bir evimizdə fireplace var. Və oturmaq üçün, dincəlmək üçün belə bir yer. Bura evimizin mətbəxidir. Belə gördüyünüz kimi. Mətbəxdə ehtiyacımız olan hər şey var. Soyuducu, yemək bişirmək üçün yer, qabiyon, kofi üçün maşın və s. Və yenə də tam yerləşməmişik deyə hər şey biraz belə dağınıq görsənir. Amma yerləşəndən sonra yəqin ki, daha rahat olacaq. Belə balaca şirin balkonumuz da var. Çıxıb burada kofi içmək olar, işləmək olar, zaman keçirmək olar. Bu aralar havalar biraz sərindir, amma istiləşməyə doğru gedir deyə ona görə düşünürəm ki, tezliklə balkonumuzdan istifadə edə biləcəyik. Belə, bu evin hal-hazırda biz əslində ikinci mərtəbəsindəyik və eyni zamanda da burada pilləkən var, hansı ki sizi üçüncü mərtəbəyə aparır. Bura evin koridorudur. Və burada ikinci mərtəbənin hamamı var. Belə. Belə. Burada mən. Evdə paltaryan və qurudan maşın var. Necə bağlanır? Belə bağlanır. Və ikinci mərtəbədə iki dənə yataq otağı var. Bu birinci yataq otağıdır. Öz qarderobu var. Belə. Və belə bir mənzərəsi var. Bunu açsam, yəqin ki, mənzərəsi daha yaxşı görsənəcəkdir. Belə. Və bu mənzərədən dağlar da görsənir. Çünki Colorado dağlı yerdir. Dağlıq yerdir və belə mənzərəsi var. Belə bir qarderobu var. Belə. İndi isə gedək ikinci yataq otağına baxaq. Bu ikinci yataq otağıdır. Belə. Buranın da mənzərəsi çox şirindir. Açım sizə göstərim. Belə. Belə şirin mənzərəsi var. Yəqin ki, yaşıllıq olanda daha gözəl olacaqdır bura. Belə. Və bu otağında öz qarderobu var. Belə gördüyünüz kimi. Amma yataq otaqları yanı genişdir. Bir xeyli genişdir. Mənim gözlədiyimdən daha geniş yataq otaqlarıdır.
Belə, burada nəsə qoymaq var. Bu da evin kommunikasiyaları və s. Deməli, dostlar, buradan biz indi çıxacaq 3-cü mərtəbəyə. Belə, pilləkənlə çıxırıq. Burada da belə şirin bir pəncərəmiz var. Buradan ev belə görsənir və burada eyni zamanda tavanda belə pəncərələr var. Onlar evi həqiqətən də çox işıqlı eləyirlər. Çıxaq ikinci mərtəbəyə. Deməli dostlar, bu balaca bir ofisdir çalışmaq üçün. Bu ofisin də belə bir pəncərəsi var. Tavanda bir masası və belə balaca pəncərəsi var. Keçkə bu pəncərə daha böyük olsaydı, amma belə balaca eləyiblər. Belə. Buradan keçirik yataq otağına. Bura yataq otağıdır. Belə böyük yatağı var. Qarderobu var. Və çox şirin buradan mənzərəsi var. Hansı ki dağlara açılır. Gördüyünüz kimi bu pəncərənin də belə şirin mənzərəsi var. İndi yaşıllıq olanda daha-daha da gözəl olacaqdır. Və belə qəşəng otaqdır. Və bu otağın bir də çox yüksək tavanları var. Bilmirəm, hiss olunur yoxsa yox. Bu otaqdan bu tərəfə hamam otağıdır. Vanna otağıdır. Bura vanna otağıdır. Belə tam yerləşə bilməmişik. Hələ ki yerləşirik. Ona görə hər şey biraz dağınıq görsənəcək. Və orada da bizim paltarlarımızı asmaq üçün, qoymaq üçün belə bir klozetdir. Qarderob. Qarderob otağı. Belə. Buranı söndürürəm. Belə. Və indi də pilləkənlə aşağı düşürük. Və evin qonaq otağına düşürük. Və indi sizinlə ev barədə və nəyə görə köçmüşük və s. bunlar barədə danışaq. Deməli dostlar, evi gördünüz. Gördüyünüz kimi çox şirin evdir və çox böyük evdir və ola bilsin ki, ağlınızda suallar yaranıb ki, bəs nəyə görə bura köçmüsən və nəyə görə bu qədər böyük bir ev götürmüsən? Yəni, bir otağı Mişkaya, bir otağı Montiyə mi verəcəksən və s. İstəyirəm bütün bunlara bir açıqlama gətirim. Deməli dostlar, haradasa bir il bundan əvvəl, iyun ayında bir il olacaqdı. Mən bir startup başlatdım və bu startupda komandada 3 nəfərik və bu startupın məqsədi odur ki, software engineerləri, UX designerləri və product managerləri eyni araya gətirib onlara iş təcrübəsi qazandırmaq. Və bu startupın üzərində 20 nəfərə yaxın artıq adam işləyir və startup böyüyür və produkt qurulur və hansısa nöqtədə biz qərar verdik ki, bu startupa biz venture capitaldan investisiya almalıyıq ki, bu startup böyüyə bilsin. Və venture capital deyəndə nəyi nəzərdə tuturam? Venture capitalistlər investorlardır, yəni yatırımcılardır. Hansılar ki, məsələn, startupa 250 bin dollar, 500 bin dollar, 25 milyon dollar kimi yatırımlar edirlər ki, siz bu startupı böyüdə biləsiniz, ki, bu startup pul qazansın və onlara pul qazandırsın. Və bununla bağlı qışda, haradasa noyabr-dekabr aylarında mən bir proqrama başvurdum. Bu proqram sırf startuplar üçündür, sırf sıfırdan başlayan startuplar və venture capital, yəni yatırım axtaran startuplar üçündür. Və mən bu startupa başvurdum, bu proqrama başvurdum, bu akseleratora başvurdum və bu akseleratordan qəbul aldım. Və bu akseleratordan qəbul alanda proqramın şərtlərindən biri də odur ki, siz Colorado-ya köçəsiniz. Çünki yatırımcılar burada olduğu üçün və iPhone-da ilk dəfə də video çəkirəm, bilmirəm. Gözüm, yəni hara baxsın, yəni özümə baxmalıyam, kameraya baxmalıyam, tam olaraq tuta bilmirəm. Amma nəysə ki, mesaj gəlir, mesaj gəlir. Amma nəysə ki,
Proqramın şərtlərindən biri budur ki, əgər siz bu proqrama qəbul olmuşsunuzsa, siz Colorado'ya köçməlisiniz komanda olaraq. Və mənim komandamda da biz 4 nəfərik və Taylor da bizlə gəlir. Taylor bizim komandamızın üzvü olmasa da Taylor mənlə gəlmək istədi. Ona görə də biz əşyalarımızı topladıq, kontraktımızı bağladıq proqramla və Colorado'da ev tutduq, Boulder'da ev tutduq, Airbnb. 2 ay biz, yəni aprel və may ayında burada qalacaq, burada yaşayacaq və bu evi mən co-founderlarımla, yəni şirkətin co-qurucuları ilə paylaşacağım və eyni zamanda da Mişka ilə, Monti ilə də. Ümumiyyətlə, çox çətindir belə bir proqrama qəbul almaq. Aranızda baş vuranlar varsa, olubsa bilərlər ki, qəbul faizi, yəni 3%-dən aşağı olur normalda və mən əvvəllər də 2009-cu ildən bəri bu proqramlara başvururam və hər il bu proqramlardan yox cavabı alıram. Yəni 5 ildir mən bu proqramlara qəbul olmağa çalışdım, amma qəbul ola bilmədim və nəhayət ki, istədiyim həyata keçdi, qəbul oldum və çox sevindim bu proqrama qəbul olduğuma görə. Və eyni zamanda da proqrama başvurmaq sürəcində elə bil ki, həyatım biraz belə pauzaya qoyulmuşdu. Çünki bilmirdim ki, qəbul olsam köçməliyəm, qəbul olmasam qalmalıyam. Yəni, bütün səyahət planlarım, karyera planlarım, bütün həyatım pauzaya qoyulmuşdu sırf bu proqrama görə. Amma nəhayət ki, qəbul aldıq və çox-çox-çox xoşbəxtəm ki, buradayam və bu proqram da iştirak eləməyə hazıram. Proqram bu arada sabah başlayır və 8 həftəlik proqramdır və bu 8 həftənin sonunda biz bir startup olaraq investisiya götürə bilərik bu proqramdan. Ümid edirəm ki, hər şey yaxşı keçər və investisiyanı da götürə bilərik. Heç nə deyim, sizin üçün belə bir qısa bir video çəkim. Həm sizinlə biraz söhbətləşim, həm belə bir-birimizi görək. Çoxdan da bir-birimizi görmürdük, çoxdan da danışmırdıq. Nəsə suallarınız filan varsa bunları şərhlərdə yerləşdirin. Çalışacağım sizə növbəti videoda bu sualları cavablandırım. Heç nə, bugün də planda nə var? Bu videonu yəqin ki, yekunlaşdıracağım. Amma bugün planda nə var? Bugün planda o var ki, co-founderlarımla, bəzi co-founderlarımla biz bugün həyatda ilk dəfə görüşəcəyik. Çünki bəzilərimiz, kimiz Chicago-dayıq, birimiz Meksikadaydı, birimiz isə Colorado-daydı və dördümüzün bir araya gəlməsi ilk dəfə baş verəcəkdir və həqiqətən də çox həyəcan vericidir. Yəni, bir il çalışdığın insanı təsəvvür gəlir ki, ilk dəfə görürsən. Ona görə çox həyəcan vericidir. Ona görə bugünün əsas məqsədi odur ki, biz dördümüz görüşək, yemək yiyək və bir yerdə vaxt keçirək, bir-birimizi tanıyaq və sonra da 8 həftə intensiv şəkildə bu proqramda iştirak eləyəcəyik. Yəni, belə dostlar, çox həyəcanlıyam. Çox yaxşı şeylər baş verir. Ümid edirəm ki, investisiyamı qaldırdıqdan sonra da Chicago-ya qayıdıram. Chicago-na ötürü çox darıxıram. Chicago-nu o qədər son ərəfələrdə o qədər sevməyə başladım ki, əsasən də məsələn öz evimizi qurduqdan sonra və s. Yəni, Chicago-dan uzaq qalmaq həqiqətən də mənə biraz belə çətin gəlir. Və sizə onu da deyim ki, Chicago çox böyük şəhər olduğu üçün, məsələn, Boulder kimi bir yerə gələndə, Colorado kimi bir yerə gələndə, mənə elə gəlir ki, mən böyük bir kəndə gəlmişəm. Həqiqətən də elə hiss edirəm. Amma belə dostlar, bu videonu yekunlaşdırıram. Çox sağ olun ki, hələ də buradasınız, hələ də məni xatırlayırsınız və bu videoya baxırsınız. Və növbəti videomda sizinlə mütləq görüşəcəm. Özünüzə yaxşı baxın.